Zaqatala rayonunun Əliabad, Muğanlı, Faldarlı, Qandaq, Yengiyan, Əliabad avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən müvafiq işlərə başlanılıb. 37,5 kilometr uzunluğu olan sözgedən avtomobil yolu 2 hərəkət zolaqlı olmaqla 4-cü texniki dərəcəyə uyğun olaraq yenidən qurulur. Yolun hərəkət hissəsinin eni 6 metr olmaqla yol yatağının eni 10 metr təşkil edir. Əliabad, Muğanlı, Faldarlı, Qandaq, Yengiyan, Əliabad avtomobil yolunun yararsız quruntu qazılaraq çıxarılır, yeni yatağın inşası üçün təqribən 30 kilometrlik məsafədən xüsusi çınqıl materialı gətirilir. Yol yatağının inşası yekunlaşmış hissələrdə optimal qırmadaş və qum çınqıl qarışığından ibarət yol əsasının inşası işləri aparılır. Bu işlərə paralel olaraq yol boyu süni qurğuların inşası aparılır. Belə ki, yolun altından suların ötürülməsi üçün artıq müxtəlif diametrli 25 ədəd borunun, həmçinin 12 və 18 metr uzunluqlara malik avtomobil körpülərinin inşası işləri yekunlaşıb. Yeni su ötürücü boruların tikintisi və daha 1 ədəd 12 metrli körpünün inşası istiqamətində işlər davam etdirilir. Layihə çərçivəsində torpaq işləri bitəndən sonra yolun 220 min kvadrat metrdən çox hissəsinə 2 qat olmaqla yeni asfalt beton örtüyü döşənəcək. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında texnoloji ardıcıllıqla aparılan tikinti işləri yol boyu yerləşən 7 yaşayış məntəqəsinin 23 min nəfər əhalisinin ürəyincədir. Çünki əsasən qış aylarında gediş-gəlişlə bağlı yaşadıkları problemlər artıq geridə qalır.